İndi zakon talkavat eyləməyin əsil vaxtıdır. İndi zakon talkavat eyləməyin əsil vaxtıdır. Çoxdur gəlib bu meclisə mənimlə meydana deyən, mikrofonu götürüb durub mənimlə yan yana deyən, bir dənə toyda olmaz axı ondan meyxanı deyən, oturub meyvə muşqulat eyləməyin əsil vaxtıdır. Oturub meyvə muşqulat eyləməyin əsil vaxtıdır. İndi zakon talkavat eyləməyin əsil vaxtıdır. Gərək meyxanada bu sözləri düz deyək. Var adımız, var sanımız, gəl gecə gündüz deyək. Sən oturub meyvəyi, biz amma ki söz deyək. Siz oturub meyvəyi, bizsə bugün söz deyək. Sən oturub meyvəyi, bizsə bugün söz deyək. Sözlə bugün riskavat eyləmək nəsil vaxtıdır. Sözlə bugün riskavat eyləmək nəsil vaxtıdır. Nə var gənə bu meydanda qoydum sözünüzün naza. Ola qədər olur, laqaz gəlir, akaz gedir at qaza. Zakaz gelir, zakaz gelir akraza. Bugünleri farsacı basmışam, minmişam gaza. Bülbüleri buksavat eylemeyin indi vaxtıdır. Bülbüleri buksavat eylemeyin nesil vaxtıdır. İndi zakon talkavat eylemeyin nesil vaxtıdır. Bunlar Rəşad Dağlı ilə söz ne deyir xeyr ola. Mən bu zürnə söz deyənim beşini tutum pirkola. Qoy hələ Arif Bıratın toyunu bir verək yola. Bunlara kiçik toy bisat eyləməyin əsil vaxtıdır. Bunlara kiçik toy bisat eyləməyin əsil vaxtıdır. Şairlərin arşısında cismi verən sözəl var. Məndən qabaq bir dənə dedin, hələm səndən irəli var. Əgər bir deyişmədə ki, Dağlı ilə bülbüləli var. Əhmətini vazvırat eyləməyin əsil vaxtıdır. Əhmətini vazvırat eyləməyin əsil vaxtıdır. Oturub zakon talqavat eyləməyin əsil vaxtıdır. Hə, vazvırata çocuqların çatmaz mına fürsəti. Üzdür, Rəşad Həcəlişənə eyləyirsən sünnəti. Amma ki sünnətin qalmalıdır o artıq əti. Padarkanı pirnimat eyləməyin əsil vaxtıdır. Padarkanı pirnimat eyləməyin əsil vaxtıdır. İndi zakon talqavat eyləməyin əsil vaxtıdır. Ha, mən ki varam, mən meşə ustadlar ilə tən varam. Sən sənəti batırmısan, elə sənə düşmən varam. Təmiz sənətə qaldıqda onu unutma, mən varam. Bunu da sənə pazvalət eyləməyi nəsil vaxtıdır. Bunu da sənə pazvalət eyləməyi nəsil vaxtıdır. İndi zakon talqavat. Söz demişəm, yaradmışam təntənə. Mənim sözüm ömrü boyu göz zağıdır düşməni. Gərək həmin padarkanı doğrayım verim sənə. Tam iki nəfərlik salat eyləməyi nəsil vaxtıdır. Tam iki nəfərlik salat eyləməyi nəsil vaxtıdır. Bunlara da deyməyinə, şairlərin tuttu J kaprizi. Mən gərək diyam, diyam mehman, şairlərin tuttu J kaprizi. Yox sabadın ikiyə vıra bilmirsən sekizi. Biz deyirik sizi sıxarıq, siz de deyirsiz bizi. İndi problem Rişat eyləməyin əsil vaxtıdır. İndi problem Rişat eyləməyin əsil vaxtıdır. Hə, bu dəqiqə mən Rəşad qaqaş qopardaram mərəkə. Əti sənə yedizdirib həyat basalcıyam ləkə. Bunlar J mehman qaqaş danışırlar yekəyəkə. Həcbıları ispisat eləməyin. Həcbıları ispisat eyləməyin əsil vaxtıdır. Rəşad yedir sənsə əgər səni yıxaram atunla. İgid ehtiyatlı onlar danış ehtiyatunla. Ona da unutma mənə düzəltdi gün salatundan. Özdə prob istimat eyləməyin əsil vaxtıdır. Özdə prob istimat eyləməyin əsil vaxtıdır. Elə beni şəlmədiyim qız işlərim meydanı. Sözün xiridarlarına sözlə verim dərman. Orxan bəlkə gecə götürürüm elşəninlə mehman. Səhərə qədər qayfavat eyləməyin əsil vaxtıdır. Səhərə qədər qayfavat eyləməyin əsil vaxtıdır. Hə, sənin deyəsən əcəlişənə yaman düşüb diqqətün. Ahırı pis olar bu söhbətin, qalar minnətün. Həcəlişənə baxma, həcəlişənə gözlü salma, pis qutarar söhbətün. Naparnik və abnimat eyləməyin əsil vaxtıdır. Naparnik və abnimat eyləməyin əsil vaxtıdır. Allah o gündən saxlasın tələbəni ustad vıra. El yığıla, oba yığıla, adının üstə ad vıra. Bir şairin ki dili deyəndə topuq zad vıra. Onu kesib servalat eyləməyin əsil vaxtıdır. Onu kesib servalat eyləməyin əsil vaxtıdır. İndi zakon talqavat eyləməyin əsil vaxtıdır. Rəşad o qədər gözəlsiz ki baxanda qamaşırsız. Amma bizlərə qarşı hərdən bir necə çaşırsın.
Kayfavad etmək üçün siz lap gözəl yaraşırsın. Sizlər ilə addıxat eyləmək nəsil vaxtıdır. Elə siz ilə addıxat eyləmək nəsil vaxtıdır. İndi zakon talqabat eyləmək nəsil vaxtıdır. İndi zakon talqabat eyləmək nəsil vaxtıdır. Əmrlərin heç özü bilmir, kimi ilə ortaq yedir. Yaxşı deyən yaxşı deyir, toydan özü ağ yedir. Son zamanlar sənət yaman kəlləm ayallaq yedir. Tam parətqə sazdavat eyləmək nəsil vaxtıdır. Tam parətqə sazdavat eyləmək nəsil vaxtıdır. Ay mən nə deyim, ay həzizəm bu cür həyasızlara. Bilmirəm hər işləri də düşüb bu cür mızlara. Fərz et kayfabat eləyir, xaiş elə qızlara. Yubqanı razdivat eləyirəmən əsil vaxtıdır. Yubqaları razdivat eləyirəmən əsil vaxtıdır. Bu meyxana düzəlsin, mən də razıyam. Gələcək nəsil buna yönəlsin. Sənət düzəlmək üçün əvvəl gəlir pərviz ölsün. Sonra yığılıb atmisat eyləmək nəsil vaxtıdır. Sonra yığılıb atmisat eyləmək nəsil vaxtıdır. Ay, gərək özümüzdə olan bu cəhəti yoluna qoyaq biz. Bunlar üçün bağzad alaq, həyəti yoluna qoyaq biz. Rast ki, istəyirsən əgər sənəti yoluna qoyaq biz. Rəşad bunları pakrivat eyləmək nəsil vaxtıdır. Rəşad bunları pakrivat eyləmək nəsil vaxtıdır. İndi zakon talqavat eyləmək nəsil vaxtıdır. Söz deyim, xiridarə mən şeyri şuvar verəcəyəm. Onlara özləri istəyən repertuvar verəcəyəm. Ay, mehman, kim ölə qala özüm qərar verəcəyəm. Bıra gəlin, abı sınavat eyləmək nəsil vaxtıdır. Bıra gəlin, abı sınavat eyləmək nəsil vaxtıdır. Bunlar məni ilə gəlib bu yerdən öz yarışırlar. Suallarım bilməyiblər, elşəndən soruşurlar. Çocuqlar da gəlib abı sınavatdan danışırlar. Çocuqları karnavat eyləmək nəsil vaxtıdır. Çocuqları karnavat eyləmək nəsil vaxtıdır. Ki qumar gedir, yığışmışıq kabinetə. Dünənki şüstürək gəlib kart basır raftar tetə. Uşaqlar telefondan çəkir verir internetə. İndi YouTube-dan ıskaçət eləmək nəsil vaxtıdır. Bunu YouTube-dan ıskaçət eləmək nəsil vaxtıdır. İndi zakon talqavat eyləmək nəsil vaxtıdır. Hər üz birin deyirsən, amma gizlədirsən bir. Sənin üçün sənət atıdır, yoxsa bilmirəm şimdi. Özün görürsən ki, bura gəlibdür komandir. Dur şaqat eylə, şaqat eyləmək nəsil vaxtıdır. Dur şaqat eylə, şaqat eyləmək nəsil vaxtıdır. Əvəldə soxdu meyxananın yaxşı sözünü heyranı. Mən elə bir söz deyərəm, bıraxmaram imkanı. Getdi aydının kərimin digərsinin dövranı. Çerez YouTube ıstıbat eyləmək nəsil vaxtıdır. Çerez YouTube ıstıbat eyləmək nəsil vaxtıdır. İndi zakon talqavat eyləmək nəsil vaxtıdır. Getdi zakon talqavat eyləmək nəsil vaxtıdır. Tutkinam paxat eləməyin vaxtıdır. Upor loja tut, paxat eləmək nəsil vaxtıdır. Upor loja tut, paxat eləmək nəsil vaxtıdır. Mən bunları aldatdım, bunlar inandı getdi. Mən deyəsən düşdüm qabağa, bunlar yubandı getdi. Məşədi qızıl nömrə idi, həyif ki yandı getdi. Onu çıxarıb dublikat eyləmək nəsil vaxtıdır. Onu çıxarıb dublikat eyləmək nəsil vaxtıdır. Elə deyəsən parqız qədəş dostların alçalarla. Çətin xiridarlar sənin söz və çıtma çalarla. Nömrə itər özmü nömrə yerinə tutub soxarla. Bu pərvizi kapravat eyləmək nəsil vaxtıdır. Bu pərvizi kapravat eyləmək nəsil vaxtıdır. Kavat eyləmək nəsil vaxtıdır. Ha, özlərinə didiklərin mənə də deyirlər bular. Meyxanıya vaxt olur ənə də deyirlər bular. Nə qədə sıxırsan sözünü gənə də deyirlər bular. Bunları sözlə kaldavat eyləmək nəsil vaxtıdır. Bunları sözlə kaldavat eyləmək nəsil vaxtıdır. İndi zakon talqavat eyləmək nəsil vaxtıdır. Ha, nə oldu bunlar? Qoyun kimin nöç açılır gözləri. Yəni sənətdə bunların bu cür iyidi izləri. Axıra yaxındır, qutarıbdır bunların sözləri. Aşıbın bunları burada sazdavat eyləmək nəsil vaxtıdır. Mən sazdavat eyləmək nəsil vaxtıdır.
Rəşadla deyir o səhv salıb vaxtını. Mən bu dağı başa salaram Əhmədli bədbəxtını. 5 il əlimizdə saxladız meyxananın taxtını. Cavan nəslə ızdavat eyləməyin əsəli vaxtıdır. Cavan nəslə ızdavat eyləməyin əsəli vaxtıdır. Məlim düşüb kayfa cəbri qatı botanik eynan. Məlim düşüb kayfa cəbri qatı botanik eynan. Məktəbə söhbət yayılıbdır belə panik eynan. Rəşad bizi bunlar başa düşmür mexanik eynan. Onu deyişib avtomat eyləməyin əsəli vaxtıdır. Onu deyişib avtomat eyləməyin əsəli vaxtıdır. Sənələ bilmə biz bu yerdə səhərə qədər qalacaq. Amma bu gecə alacaq. Yəni sizinlə izdivat eyləmək nəsil vaxtıdır. Yəni sizinlə izdivat eyləmək nəsil vaxtıdır. İndi zakon talqavat eyləmək nəsil vaxtıdır. Bunlar bu sənətdə edib xeyli qələti körradı. Şeiriyyatın içinə girib sonra həyəti körradı. İllər illər saxladığımız axırı sənəti körradı. İndi bunlara mişat eyləmək nəsil vaxtıdır. Bunlara mişat eyləmək nəsil vaxtıdır. Arifin bugün toyudur, meydanımız başlayır. Rəşad Dağlı gəldi, təbər rəqiblərin daşlayır. Elə ki, adı ayağa durum, xeydar alqışlayır. Təbii şeydir, İbnavat eləmək nəsil vaxtıdır. Təbii şeydir, İbnavat eyləmək nəsil vaxtıdır. Bu da təkrar deyir, Rəşad utanmıyır bu yaşından. Bir ax səhv tuturdu, ay kişi, böyük qardaşından. Rəşad xidmətə gəldi, amma vırdılar başından. Şərafdı, gör bin, bax nəyə oxşar oldu. Bu elişəndə nə həyə oldu, nə də ki ar oldu. Rəşad təkrar eyləmədim, bu sədibi təkrar oldu. Əybi yoxdur, bir jivat eyləmək nəsil vaxtıdır. Əybi yoxdur, bir jivat eyləmək nəsil vaxtıdır. İndi zakon talqavat eyləmək nəsil vaxtıdır. Bu da sözünü deyir, nəzir sənətkar görür. Bunları mən sıxışdırıram, enli yeri dar görür. Rast ki, təkrar olmayan sözü həzi təkrardır. Qaz verginəm, pirlibat eyləmək nəsil vaxtıdır. Qaz verginəm, pirlibat eyləmək nəsil vaxtıdır. Sən evi yoxdur, utanma, dinə söz bitkənə. Mehman Əhmədli dayaqdır elə bizim bu eyşənə. Eyşən əgər qaz verirsə, sən də qoşul eyşənə. Benzin nasosluyu kasat eyləmək nəsil vaxtıdır. Benzin nasosluyu kasat eyləmək nəsil vaxtıdır. Bunlar valla bilmirlər, burada Rəşad deyirlər. Adını deyişib İbnavat eyləmək nəsil vaxtıdır. Adını deyişib İbnavat eyləmək nəsil vaxtıdır. Təkrar nə bu da? Bu təkrardır. Elə o da təkrar idi. Adamın sifətinə deyəsən ama. Qardaşımız toy eləyir, gəlmişəm sevinmiş. Təkrarımız səhv tutursuz, olsun deyinmiş. İndiyəcəm Belvizə çox yarımçılığım inmiş. Bu gecə polnu işbaqat eyləmək nəsil vaxtıdır. Bu gecə polnu işbaqat eyləmək nəsil vaxtıdır. Pərsanəs qoxmayıram sənin cadı falunla. Rəşad sənin bu gün balundan şpaqa data ata elə təpik qoyaram dalundan. Yəni burda akrobat eyləmək nəsil vaxtıdır. Yəni burda akrobat eyləmək nəsil vaxtıdır. Rəşad sənə də üz vermişik, sən bu qədər qudurdun. Hərdi sən də bir dənə dedin, sonra sakit oturdun. Eşəni at düdün, özün at kimi üzünə durdun. Atı da at kimi rugat eyləmək nəsil vaxtıdır. Atı da at kimi rugat eyləmək nəsil vaxtıdır. Təkrar etdim qalməginən davarə. Mən taparam dərdimə, sən bilirsən indi çarə. Mən taparam dərdimə, sən bilirsən indi çarə. Mən bunlara baxdım Rəşad, bu cür gəldim qərarə. İşverəndən ehtiyat eyləmək nəsil vaxtıdır. İşverəndən ehtiyat eyləmək nəsil vaxtıdır. Sən mənim bu sözlərimdən pərdiz nə inciyirsən? Nə olub işverən döyürsən, sən niyə göynəyirsən? Utanmırsan təmiz alama, sən işverən deyirsən. Özün vanva koordinat eyləmək nəsil vaxtıdır. Özün vanva koordinat eyləmək nəsil vaxtıdır. Rəqiblərimə sözümü deyib toyda qurmuşam tələ. Hələ qaqışım qabaqda var, gör nə qədər mərhələ. Bu muskalını döyüldüsün, bax belə, bostan belə. Sənətlə intilsavat eyləmək nəsil vaxtıdır. Sənətlə intilsavat eyləmək nəsil vaxtıdır. Bu pərvizin hər sözü biz, hər sözü işverəndik. Amma bəlkə də bunun elə düzü işverəndik. Xırdalasək arxivin özü düzü işverəndik. Eşənə işverən deyir, gəl özü işverəndik.
Deyəsən gizli kəşfiyyat eyləmək nəsir vaxtıdır. Deyəsən gizli kəşfiyyat eyləmək nəsir vaxtıdır. Sənəti qoyduz tüskünə İndi sənəti hissiyat eyləmək nəsil vaxtıdır İndi sənəti hissiyat eyləmək nəsil vaxtıdır Xiridar alqışını görüb toyda gəlmişəm hala Sən yerində otur cinan başlayayım istəhsala Yedə həmin tevim gəlib ver qabağa ver dala Bunları da Arif Nizat eyləmək nəsil vaxtıdır Bunları da Arif Nizat eyləmək nəsil vaxtıdır Kişi sənin xoşba gəlib, həmşə mənim meyxanam Özüm bilirsən necə şairəm, necə oğlanam Sənin üçün nizah deyiləm, mən Əhmədli mehmanam Mənə qavnon astufat eyləmək nəsir vaxtıdır Mənə də qavnon astufat eyləmək nəsir vaxtıdır Ha mehman gəlmişsən bu toya qalma qalda qalmışsan Mən bilmirəm hansı təsiratda halda qalmışsan Ver qabağa ver dala dur, sən də dalda qalmışsan Signal verməyim, miqat eyləmək nəsil vaxtıdır Signal verməyim, miqat eyləmək nəsil vaxtıdır Mən bilmirəm meyxananı hansı boyda deyirsiniz Biz meydana girəndə söz uqla boyda deyirsiniz Bir qafiyyəni pərviz gedib 50 toyda deyirsiniz Robotları kombinat eyləmək nəsil vaxtıdır Robotları kombinat eyləmək nəsil vaxtıdır Hələm kesə bilmir, mən kesiyim məsləbə Sənətdə mən axsaq qalam, süz iki büz dəbəbə Pərviz sənəti bilmək üçün dur gəl bizim məktəbə Sənə də ora pastufat eyləmək nəsil vaxtıdır Səni də ora pastufat eyləmək nəsil vaxtıdır Nəsil zakon talqavat eyləmək nəsil vaxtıdır Nəsil zakon talqavat eyləmək nəsil vaxtıdır